Doğru. Yanlış. Urmiya Asiyanın voleybol paytaxtıdır. Doğrudur. William J. Morgan voleybolu 174-də Şəmsidə, Amerikanın Massachusetts əyalətində ibda eləmiş və 1297-də rəsmi olaraq voleybol idmanını Asiyada Hində gətirmişdir. Amma Hinddən 2 il qabaq, yəni 1395-də Amerikalı missyonerlər Urmiyanın Ərcx suxuru və Sahiblər küçəsi məhəllələrində valeybol oynayırmışlar. Demək olar ki, valeybol Asiyada ilk dəfə Amerikalıların əli ilə Hinddə yox, bəlkə Urmiyəyə gətirilmiş. İndiki Urmiyanın hər bucağına baxarkən valeybol toru və meydanını görmək olur. Bağçabaşı, Apadana, Şahrukhabad, Ağdaş Xəzərən darvazası meydanları nəzərəsmə nümunədir. Yadullah Qaracərpəşələr və Səid Məruflar bu meydanlardan dünya voleyboluna tanınıblar. Məsələn, Yaponun voleybol timinin baş məşqçisi Urmiya dünyanın tək şəhəridir ki, milləti voleybolu dərç edir demiş.